size böyük ruh yüksəkliyi ilə hünər meydanına atılan Şəhid Əliyev Beybala Faziloğlundan bəhs edəcəyik. O, 22 oktyabr 1996-cı ildə Gədəbəy rayonunun Səvət Keçməz kəndində anadan olub. Tam orta təhsilini bitirdikdən sonra Hərbi Dəniz Qüvvələrində kəşfiyyatçı matros olaraq xidmət edib. Xidməti zamanı Türkiyədə hərbi kurslarda təhsil alıb. Təhsilini başa vurduqdan sonra Azərbaycan Hərbi Qüvvələrində kəşfiyyatçı kimi xidmət edib. Dəfələrlə fərqli fərmanlarla təltiflənərək snayperçi kursuna əlavə hərbi təhsilə göndərdi. 2020-ci il 27 sentyabrdan döyüşlərdə iştirak edib. Ağdərə rayonunun azad olunmasında böyük şücaət göstərərkən döyüşdüyü ərazidə şəhidlik məramına yüksəlib. Televizorda açdım, bildim ki, müharibə düşüb. Bilmirdim, heç nədən xəbərim yox idi. Tez götürdüm telefonu, zəng elədim, telefonuna zəng çatmadı. Ayın 30-cu günü səhər-səhər özü keçdən zəng elədi. Mən ağladım, o güldü. Dedim, ama narahat olma, heç nə yoxdur. Yaxşıdım. Ben ağlayanda dedim, ama ağlama, vallahi yoktu, hiç ne yoktu, korkma. Benim telefonuma dedi, zeyt çantma sana, rahat olma bir hafta. Bir haftanın her gün ona ben zeng elədim, zeyt çatmadı. Bir haftadan sonra iki haber geldi. İki ay üç gün gezdim. Her yerde gezdi, her yerde. Neytralda kalmıştı. Özünün itkinliyindən sonra videolar yayılmışdı. Kəlbəcər arzulayıb. Axırıncı istiqamət Kəlbəcər. Onu da döyüşə gedirmişlər. Mənim anamın üçüydü. Gəldi üçünə. Dedim, neçə günlüyə gəlibsən? Dedi, iki günlüyünə gəlmişəm. Sonra da burada oturduq, çörək idi. Çıxdı evdən eşiyə. Zək gəldi. Dedim, mən barıb gedəcəm. Dedim, bu komandirinlə danışım. Dedi, yox. O öz mənlikdir, özüm şeylərim. Sonra da vardı getdi. 26-sı buradan çıxdı. 27-sı da bax belə. Müharibə başladı gene de. Allah kalanların canını sağ eləsin. Bak bu deyək onun Xarkiyevde, burada, o çölde kaldıkları yerde. Hesap arasından 3-4 de sonra qrajdanın paltarı yoktu. Onun ile her gedende ben pul verirdim. Rayonam, şehrem gedende pul verirdim. Bir de gördüm bir bayrak alıp getirir. Bir bayerinin markası alıp getirir. O bizim bayerinliğe çok ürəkli bir güzel ürəyini, canını hələk edən bir uşaq idi. Kəşfiyyatçı hərbiçimiz Beybala Əliyev oktyabrın 2-sində Murovdağ istiqamətində gedən döyüşlərdə şəhid olub. 2 aydan çox nəşi tapılmayan şəhidimiz 8 dekabr 2020-ci il tarixində Gədəbəy rayonunun Səbət Keçməz kəndinə dəfn olunub. Ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Vətəni vətən edən şəhidimiz, ruhun şad olsun.